Azərbaycan ordusu yoxdur onun qorxusu. Hər addımı bir zəfər, hər andı bir şərəfdir. Azərbaycan ordusu yoxdur onun qorxusu. Dalğalanır yurdumun hər qarış torpağında üç rəngli bayrağımız. Son damla qanına dək oddan alovdan keçir. Azərbaycan ordusu yoxdur onun qorxusu. Döyüş bayrağı onun namusu şərəfidir. Qarşısında diz çökür, qaçır düşmən ordusu. Qorxu nədir bilməyir Azərbaycan ordusu. Arazın o tayından gəldi zəfər alqışı. Hamı bir olub dedi, Azərbaycan ordusu, yoxdur onun qorxusu. Xudafərin körpüsü oldu bizə and yeri. Sancılı zəfər bayrağın, Azərbaycan ordusu, yoxdur onun qorxusu.